Salam, mən İskəndərzadə Teyyub, Azərbaycan Dövlət Mədəniyyət Meclisi Əlhan Universitetinin 4-cü kurs tələbəsiyim. Sizləri Tovuz rayonunun Alaçolu kəndindən salamlayıram. Mən də öz növbəmdə evdə qal çağırışına qatılarım. Xalqımızı karantin qaydalarını düzgün riayət edib evdə qalmağa çağırıram. Vətəndaşlarımıza xidmət göstərərək, öz canlarını riskə atmasına baxmayaraq, işlərin öhdəsinə layiqincə gələn səhiyyə işçilərimizə, polislərimizə, xüsusən də həkimlərimizə öz dərin təşəkkürlərimi bildirirəm. İlk öncə Azərbaycan Respublikasının vətəndaşı olaraq, daha sonra isə rəssam dizayner kimi çəkəcəyim bu əsəri həkimlərimizə həsr edirəm. Gün gələr, bu acılar bitər. Gün gələr, həsrət sona yetər. Bahar gözləyən ümidlər şirin duyğuya dönər. Həsrət sona yetər, bahar gözləyən ümidlər, şirin duyğuya dönər. Gün gələr, bu acılar bitər. Gün gələr, həsrət sona yetər. Bahar gözləyən ümidlər şirin duyğuya dönər. Gün gələr, bu acılar bitər. Gün gələr, həsrət sona yetər. Bahar gözləyən ümidlər şirin